İlham Hüseynov kimdir? İlham Abbas oğlu Hüseynov Azərbaycan teatrı və kino aktyoru. Məlumatı keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İlham Abbas oğlu Hüseynov 1967-ci ildə anadan olmuşdur. 1990-cı ildə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu fakültəsini bitirmişdir. 1990-cı ildən 2013-cü ilə qədər Gəncə Dövlət Dram Teatrında, 2013-cü ildən bu günə qədər isə Akademik Milli Dram Teatrında işləyir. 3 may 2011-ci ildə Azərbaycan Respublikasının əməkdar aktrisi fəxri adına layiq görülmüşdür. Filmoqrafiyası: Aktrisa filmi 2011, Rəfət Hüseynzadə, Sonuncu fəsil teleseriyası 2013-cü ildə İlyas Zamalında Qırmızı bağ filmi 2016, həkim, vicdan haqqı teleserialı 2016 İmran rolunda. Və sonda Yuxu kimi filmi, teleserial 2019-cu ildə Nüsrət rolunda. Qeyd edək ki, aktyorumuz Gəncə Dövlət Dram Teatrında bəzi rollar oynamışdır. Onlardan bəzilərini sizlərə çatdırırıq. Əziz, Xan Dəmir, Aslan bəy, Gənc kişi, Əzrail, Monsieur Jordan və bundan əlavə Akademik Milli Dram Teatrında həkim, Leyli Əbdüləfəndi, hakim atallıq baş münəccim, qrav, şeypurçu əsgər və digər rollar oynamışdır. Videonu bəyənməklə və kanalımıza abunə olmaqla aktyorumuza olan öz sevginizi göstərə bilərsiniz.